İlhamə xanım, son dövrlər çəkilən seriallar, filmlər tamaşaçılar tərəfindən belə deyək, böyük miqyasda tənqid olunur. Sizcə nəyi düzgün etmişsiniz ki, siz aktrisalar, ümumiyyətlə film çəkən bütün komanda bu qədər tənqid olunur? Əvvəla verdiyin sual birbaşa bu filmin ssenaristinə və rejissoruna aiddir. Rejissor, ümumiyyətlə, bəzi rejissorlardan söhbət gedir, yəni burada peşəkarlardan, əstağfirullah, bizim çox savadlı, çox ziyalı və işini dəqiqliklə, zərgər dəqiqliklə bilən rejissorlarımız var. Bəzi rejissorlar, bəzi vergül işarəsi qoyub danışıram. Yəni, onlar kadru düz seçmirlər. Yəni, axı bu aktrisalıq ciddi sənətdir. Hər yoldan keçəni gəlib efirə salmazlar, əlbəttə zəif olacaq. Bu saat hal-hazırda palatka müğənniləri, canım sənə desin saç ustası, dırnaq ustası, petikür ustası. Ondan sonra rəqqasələr efirdə meydan oxuyurlar. Bir sözlə at oynadırlar. Günah onda da deyil. Onu efirə calayanda və aktrisa adı ilə, necə deyim, bizə sırıyandadır. Əlbəttə baxımsız olacaq. Başqa cürə nə ola biləcək? Mən fikirləşirəm ki, mən gedib 4 il əziyyət çəkmişəm. Azərbaycan Dövlət İncəsənət Universitetinin Dram Kino Aktyorluğu Fakültəsində bitirmişəm. Səhər saat 9-da dərsə getmişəm, axşam evimə gəlmişəm. Görkəmli sənətkarlarımızdan, onda qeyd edeyim ki, mən dahi Azərbaycan rejissoru Eldar Quliyevin tələbəsi olmuşam və ilk dəfə də məni filmə çəkənlərdən biri o olub. Hələ onda biz çox gənc idim, yəni 16-17 yaşım var idi. Bilir axı, biz səhnə hərəkəti dərsi keçmişik, biz rəqs keçmişik, aktyor sənəti dərsi keçmişik, vokal keçmişik. Əlbəttə, hərə özə deyir, şar gözəl deyib də, deyir, müsibət oluruq biz səhv düşəndə yerimiz. Aktrisanı, peşəkar qalmışıq biz qırağda, indi hərdən birdən gedirik bir epizod oynayırıq. Düzdür, mən 2010-cu ildə seriallar təzə çəkiləndə Baba Evlər serialında baş roldə idim, indi məsafə verdim həyatımla bağlı baş verən bir sıra uğursuz hadisələrə görə. Mən nəyə görə qalmalıyam kənarda? Hər hansı bir yoldan keçən mini yubqada, dar şalvarda gəlməlidir. Çı-çı-pıçı, mı-çı-pıçı, bu-çı-pıçı. Olmaz. Əgər hörmətli rejissor, yenə də deyirəm o rejissordan, sənin ona simpatiyan varsa qardaş, çox gözəl, nə olar? Dostluğu kənarda elə, ged ona bir dənə dənər al, kabab al. Bu dostluq əlaqələridir. Amma sən peşəkarı gətirəcək. Axı sən uduzursan. Sizcə səbəb nədir ki, bir rejissor sizi deyil, hansısa bir dırnaq ustasını baş rola çəkir? Onu rejissorun özündən göstərmə. Ola bilsin o onun simpatiyası, onu o bilsin ki, bu bilirsiniz, sənətdir, ciddi sənətdir. Necə ki, həkimliyi, mən gedib həkimli ola bilərəm, ay qardaş. Kimisə əməliyyat eləyə bilərəm, yox. Belə bir qanun çıxsın ki, çəkiliş meydançasına belə diplomla gəlsinlər. Dram, kino, aktyorluq fakültəsini, İncəsənət Universitetini qutaran həmkarlarım gəlsin. Biz nə vaxtacan doğrudan belə oturub baxacaq? Ay rejissor, sən onu niyə gətirirsən axı efirə? Niyə? Sən öz işini də zay eləyirsən. Kim baxacaq ona? Onun fakturasına mı görə çəkirsən? Yox. Bizim elə dahi aktrisalarımız, elə aktyorlarımız olub ki, onların görkəmi o qədər gözəl olmasa da, onların danışıqları, onların fantaziyası, onların sənətkarlığı, bu definis. Gözəl idi mi? Soruşuram səndən. Bir balaca boyu keçal kişi idi. Onun sənəti var idi. Rejissor öz işini məhv eləyir. Birbaşa məhv eləyir. Onlar birbaşa çəkiliş meydançasından qovulmalıdırlar. Yalnız tamaşaçı kimi peşəkarlar seriallara, filmlərə çək. Bu da tamaşaçı kimi seyri. Bura əyləncə mərkəzidir, bura uşaq oyuncağıdır. Mənim sənətim var, mən aktrisayam.